Düşmene layığını cevap verin. Düşmeni cezalandırırız. Düşman bizim karşımızda acizdir. Düşmanın belini kırırız. Kıracağız. Bazı torpaqlarımız işğaldan azad olunub. Gözünüz aydın olsun. Cəbrailin isə iki kəndi işğaldan azad edilib. Gözümüz aydın olsun. Azərbaycan ordusu rəşadətlə Azərbaycan əskəri 9905 gündən sonra Azərbaycan bayrağını Cəbraila sancıb. Və nəhayət Zəngilan rayonu işğaldan azad olundu. Füzuli şehri işgalçılardan azad edilip Füzuli bizimdir, Qarabağ Azerbaycan'dır. Qarabağ bizimdir, yaşasın Azərbaycan, eşq olsun Azərbaycan xalqına. Həsən qaydı, Cuhanlı, İmam Bağı ve Zəngilan şəhəri.